Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan tarixini silmək istəyənlər elə düşünür ki, onlar qəhrəmandılar. Əslində isə cinayətkardılar. Biz istəyirik ki, gənc nəsli Zəngəzurun tarixi Azərbaycan ərazisi olmasını bilsin. Bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransındakı çıxışında söylüyüb. Zəngəzur 1920-ci ildə 101 il bundan öncə Ermənistana verilib. Ondan əvvəl bu ərazi bizə məxsus idi. Mən Göyçə deyərkən onlar hazırda Sevan Gölü adlandırırlar. Bu bir həqiqətdir. 20-ci əsrin əvvəllərindəki xəritəyə baxmaq kifayətdir. Siz ora baxarkən Sevan görməyəcəksiniz. Siz orada Göyçəni görəcəksiniz. İravanla bağlı da eyni məsələdir. Onlar İravanın tarixi hissəsini dağıdıblar. Bu aydın faktor. Mənim əcdadlarım daxil olmaqla Azərbaycanlılar orada yaşayıb. Mən demişəm, bəli, biz ora qayıdacağıq. Mən deməmişəm ki, biz ora tankla qayıdacağıq. Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İravana qayıtmayaq? Zaman gələcək, biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm, deyə dövlət başçısı bildirib. Belarus prezidenti Aleksandr Lukaşenko Azərbaycana səfərə yola düşüb. Məlumatı Belta yayıb. 2 günlük səfər zamanı prezident Lukaşenko və prezident İlham Əliyev arasında 2 görüş olacaq. Bu görüşlərdən biri Belarus liderinin Bakıya gəlişindən dərhal sonra keçiriləcək. Dövlət başçıları qeyri-rəsmi görüş zamanı Belarus-Azərbaycan münasibətlərinin əsas istiqamətlərini və iki tərəflə əməkdaşlığın strateji məsələlərini müzakirə edəcəklər. Danışıqların rəsmi hissəsinin aprelin 14-də keçirilməsi planlaşdırılır. Prezidentlərin görüşü təkbətək və nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə keçiriləcək. Əsas diqqət qarşılıqlı ticarət-iqtisadi əlaqələrin genişləndirilməsinə və əməkdaşlığın yeni məzmunla zənginləşdirilməsinə yönəldiləcək. Tərəflər sənaye əməkdaşlığı, qida istehsalı və təchizatı, kənd təsərrüfatı məhsullarının emal sahəsində cari və gələcək layihələrin həyata keçirilməsi məsələlərini nəzərdən keçirəcəklər. Onlar həmçinin səhiyyə, elmi texniki, təhsil və turizm sahələrində əməkdaşlıq mövzularına da toxunacaqlar. Dövlət başçıları həmçinin beynəlxalq gündəmdəki aktual məsələlər barədə fikir mübadiləsi aparacaqlar. Danışıqlar nəticəsində iki tərəfli sənədlərin imzalanması da gözlənilir. İravan meri Aik Marutyanın Qarabağa qanunsuz səfəri barədə məlumat yayılıb. Bu barədə Sputnik Ermənistan merin mətbuat katibi Akov Karapetyana istinadən yazıb. Aik Marutyanın Xankəndində həmkarı David Sarkisyanla görüşəcəyi bildirilsə də, Azərbaycan tərəfinin icazəsi olmadan sülh məramların nəzarətindəki əraziyə necə daxil olmağı planlaşdırdığı qeyd olunmuyub. Belə ki, ərazidə sülh məramlı missiya icra olunsa da, xarici dövlətin rəsmi şəxslərinin bütün səfərləri istənilən halda Azərbaycanla razılaşdırılmalıdır. Aik Marutyanın rəsmi Bakının icazəsi olmadan iddia olunduğu kimi Qarabağa səfəri isə Ermənistanın növbəti təxribatı olmaqla yanaşı, sülh məramlı missiyanın imicinə də növbəti zərbə ola bilər. Qarabağda İskəndər M raketinin qalıqlarının aşkarlanması ilə bağlı Bakının informasiyası Rusiya və Azərbaycan hərbçiləri arasında sıx diyaloq halında müzakirə edilir. Bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Hərbçilərin xətti ilə sıx diyaloq gerçəkləşdirilir. Onun gedişində bütün müvafiq məsələlər müzakirə edilir, deyə o bildirib. O həmçinin Putinlə Əliyevin arasındakı telefon danışığı zamanı Azərbaycan ordusunun vurduğu Mi-24 vertolyotları ilə bağlı müzakirənin aparılmadığını deyib. Bildirək ki, bugünə kimi Rusiya tərəfi İskəndər raketi ilə bağlı rəsmi açıqlama verməyib. Amerika Birləşmiş Ştatlarına xəbərdarlıq edirik ki, Rusiya Federasiyası və Krımdan uzaq durmaq onlar üçün daha yaxşı olacaq. RIA Novosti-nin məlumatına görə bu sözləri Rusiya Xarici İşlər Nazirinin mavini Sergey Ryabkov bildirib.
Bölgədə gərginliyin artma ehtimalı çox yüksəkdir. Buna görə, rəsmi Moskva, ABŞ, Rusiya və Kırımdan uzaq durmaqla bağlı xəbərdarlıq edib. Ryabkov bildirib ki, Washington bu və ya digər insident riskinin yüksək olduğunu anlamalıdır. Ukrayna ilə gərginliyin artdığı bir vaxtda ABŞ-ın iki hərbi gəmisini Qara dənizə göndərməsi də təxribatdır, deyə Ryabkov bildirib. NATO baş katibi Jens Stoltenberg Rusiya Federasiyasını Ukrayna sərhədləri yaxınlığında qoşun toplamağı dayandırmağa çağırıb. Bu barədə Union məlumat yayıb. Biz hadisələrin hazırki inkişafından ciddi narahatlıq keçiririk. NATO vəziyyəti diqqətlə izləyir. Son həftələrdə Rusiya minlərlə döyüş qabiliyyətli hərbi personalını Ukrayna sərhədlərinə köçürdü. Bu da 2014-cü ildə Kırımın qanunsuz ilhaqından sonra Rusiya qoşunlarının ən böyük cəmləşməsidir, deyə Stoltenberg bildirib. O həmçinin son günlərdə Ukraynanın şərqində bir neçə əskərin həlak olduğunu da qeyd edib. Rusiya Ukrayna sərhədində qoşunlarını artırmağı, təxribatlarını dayandırmalı və dərhal gərginliyi azaltmalıdır, deyə NATO baş katibi bildirib. Və sonda Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 14-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, gündüz ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 9-12, gündüz 16-18, Bakıda gecə 9-11, gündüz 16-18 dərəcə isti olacaq. Aprelin 14-də Azərbaycanın bəzi rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı, dolu düşəcəyi, günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 7-12, gündüz 17-22, dağlarda gecə 3-7, gündüz 7-12, bəzi yerlərdə 15-17 dərəcə isti olacaq. Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.